Mövzunu studiyamızın qonağı Beynəlxalq Münasibətlərin Araşdırılması Mərkəzinin rəhbəri politoloq Rufiz Qonağovla davam etdirəcəyik. Rufiz müəllim, xoş gəlmisiniz studiyamıza. Rufiz müəllim, istərdim son bir ildə ölkənin xarici siyasətində nələr baş verib, nə dəyişikliklər olub, bu haqda məlumat verəsiniz. Təşəkkür edirəm dəvət üçün. Əlbəttə ki, son bir il ərzində demək olar ki, ölkəmizin və eyni zamanda həm daxili siyasətində, həm xarici siyasətində kifayət qədər böyük uğurlarımız olub və dəyişikliklər olub. Belə ki, biz bilirik ki, 2018-ci ilə Cümhuriyyət ili ilə başladıq və Cümhuriyyət ili çərçivəsində bir çox həm ölkəmizdə, həm xaricdə tədbirlər keçirildi və bu bir il ərzində, yəni ötən 11 apreldən indiyə qədərki müddət ərzində ilk növbədə Azərbaycanın mövqeləri həm Cənubi Qafqazda, həm dünyada beynəlxalq münasibətlər sistemində kifayət qədər möhkəmlənib. Ölkəmizdə ictimai siyasi sabitlik demək olar ki, qorunub, nəinki saxlanıb, eyni zamanda Azərbaycanın demək olar ki, bütün ölkələrlə münasibətlərində kifayət qədər nəzərə çarpacaq dərəcədə irəliləyişlər əldə edilib. Belə ki, biz bu bir ilə nəzər yetirdikdə cənab prezident İlham Əliyevin 20-yədək ölkəyə xarici səfərlərinin şahidi olmuşuq və eyni zamanda 20-yədək ölkənin rəhbəri Azərbaycana demək səfərlər edib və bu görüşlərin hər birində ölkəmizin iki tərəfli, üç tərəfli, dörd tərəfli və çox tərəfli formatda əlaqələrinin daha da möhkəmləndirilməsi istiqamətində vacib addımlar atılıb. Eyni zamanda Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı ölkəmizin cənab prezidentin səyləri nəticəsində mövqeləri daha da gücləndi. Belə ki, biz bilirik ki, Ermənistandakı son hakimiyyət dəyişikliyindən sonra yeri gəlmişkən qeyd edim ki, bu Azərbaycanın aprel döyüşlərindən sonra hərbi xunta rejiminin orada hakimiyyətdən getdikdən sonra yeni gəlmiş hakimiyyət nəyin bahasına olursa olsun bu danışıqları yenidən pozmağa cəhd edirdi və separatçı rejimi bu danışıqlara cəlb etmək istəyirdi. Lakin Düşənbə və Sankt-Peterburqda keçirilən görüşlərdən sonra, qeyri-rəsmi görüşlərdən sonra nəhayət ki, mart ayının 29-unda Ermənistanın yeni baş naziri demək bu rəsmi görüşə gəlmək məcburiyyətində qaldı və bu bir daha eyni zamanda onu göstərdi ki, bu məsələdə prinsipial olaraq ATƏT-in həmsədirləri, Avropa Birliyi, Birləşmiş Millətlər Təşkilatının da bəyanatlarında göründüyü kimi, yəni format dəyişməz olaraq qalır. Bu bir daha onu göstərdi ki, erməni demək məkirliyi baş tutmadı və növbəti dəfə Azərbaycan diplomatiyasının qalib gəlməsi nəticəsində diplomatik uğur əldə edildi və sözsüz ki, eyni zamanda biz ötən bir il ərzində Azərbaycan Bakıda iki böyük hərbi parad keçirdi. Əgər birinci parad bizim sırf Azərbaycanın özünün hərbi gücünü nümayiş etdirmək idisə, ikinci isə Cümhuriyyət ili çərçivəsində Bakının işğaldan azad olunmasının Türkiyə prezidenti, Azərbaycan prezidenti ilə birlikdə sentyabr ayının 15-də böyük bir tədbir oldu, hərbi parad oldu və eyni zamanda 2018-ci il ərzində Naxçıvanda Cünnüt əməliyyatı nəticəsində Azərbaycanın tarixi torpaqları işğaldan azad edildi. 11 min hektar demək ərazi, hansı ki o əraziyə ərazini biz əldə etməklə Ermənistanın demək olar ki bütün infrastrukturuna və bu ərazilərimizi biz işğaldan təmizləməklə bütün Ermənistanın nəzarəti ələ keçirmiş olduq və eyni zamanda Avropa strukturları ilə Azərbaycanın kifayət qədər deməli biz bilirik ki əlaqələr vardı, amma Avropa Birliyi ilə ötən il bağlanan assosiativ saziş məsələsi gündəmə gəldi və bunun imzalanması prosesi baş tutdu ki, Azərbaycan demək bu istiqamətdə də çox ciddi irəliləyişə nail oldu. Eyni zamanda biz bilirik ki, bununla bərabər demək ölkəmizin demək olar ki, bütün həm regionda, həm digər ölkələrdə beynəlxalq əlaqələri daha da güclənir və xüsusilə də bu müddət ərzində biz Cənub Qaz Dəhlizinin açılışını, eyni zamanda Ələt Beynəlxalq Ticarət Limanının açılışını və xüsusilə də 20 ildən artıq davam edən danışıqlar nəticəsində Xəzərin statusu ilə bağlı konvensiyanın imzalanması, hansı ki 5 ölkənin prezidentinin iştirakı ilə bu demək bu konvensiya imzalandı. Çox mühüm və tarixi bir hadisə idi ki, bu da Azərbaycan prezidentinin və Azərbaycan diplomatiyasının son bir ildə əldə etdiyi ən böyük uğurlardan biri idi. Əlbəttə ki, eyni zamanda
Azərbaycanın bununla bərabər demək olar ki, ölkəmizin etibarlı tərəfdaş olduğu bütün dünyada bir daha təsdiqləndi və Azərbaycan biz bilirik ki, humanitar sahədə, idman sahəsində kifayət qədər bu il ərzində də böyük demək nəticələr əldə edib və Azərbaycanın demək olar ki, bütün ölkələrlə bərabər hüquqlu tərəfdaşlığı daha da güclənib. Bəs ölkə daxilində atılan addımlardan, xüsusilə islahat tədbirlərindən və sosial tədbirlərdən hansıları qeyd etmək olar son bir ildə? Ölkədə islahatlar həmişə olub, yəni cənab prezident İlham Əliyevin zaman-zaman demək ölkəmizin müxtəlif sosial sferaları ilə bağlı və demək olar ki, bütün sahələrlə bağlı islahatlar olub və bu islahatlar zaman çərçivəsində zərurət yarandıqca atılıb və bu addımlar və sözsüz ki, sonuncu dəfə isə 2019-cu ilin əvvəlindən artıq ölkəmizdə struktur islahatlarına başlandı və bunun ardınca isə sosial sahədə cənab prezidentin demək olar ki, çox vacib sərəncamları və fərmanları oldu ki, bütün bunlar əhalinin sosial rifahının yaxşılaşdırılması, məsələn, problemli kreditlərlə bağlı, uzun illərdir ki, mənzil məsələsi ilə bağlı problem yaşayan insanların həyatı ilə bağlı. Bunlar kifayət qədər böyük məsələlərdir əslində. Biz bu təkcə bir verilişdə bunu danışmaqla, sadalamaqla bu bitirilmişdir. Amma əsas məsələ ondan ibarətdir ki, islahatlar zaman-zaman ölkəmizdə aparılıb və artıq cənab prezident ötən ilin aprel ayının 11-də qeyd etdiyi kimi bu islahatlar bundan sonra da davam etdiriləcək. 2019-cu ilin başlanğıcında əgər bu qədər demək islahat xarakterli sərəncamlar və fərmanlar oldusa və əhalinin sosial rifahının günbəgün yaxşılaşmasına xidmət edən demək əmək haqları ilə bağlı, pensiyalarla bağlı, müavinətlərlə bağlı və digər bütün demək olar ki, elə bir sahə olmadı ki, o sahələr əhatə olunmasın və cənab prezidentin bu istiqamətdə addımları bundan sonra da davam etdiriləcəkdir. Və təbiidir ki, bunun nəticəsidir ki, Fransanın məşhur şirkətini Azərbaycanda apardığı sorğularda da biz görürük ki, cənab prezidentin reytingi kifayət qədər yüksəkdir və əgər bugün demək yenidən seçki keçirlərsə, cənab prezidentə yenə də 85%-dən yuxarı demək respondentlərin səs verəcəyi bəlli olur və xarici siyasətlə bağlı 89,9% insanlar cənab prezidentin yürütdüyü xarici siyasəti dəstəkləyir. Eyni zamanda daxili siyasətdə də biz rəqəmlərə fikir versək, həqiqətən də görürük ki, rəqəmlər kifayət qədər yüksəkdir. Əgər sizin də qeyd etdiyiniz kimi verilişin əvvəlində cənab prezident bir il öncə 86%-dən yuxarı səs almışdısa, biz həmin yenə də reytingi nəinki görürük, əksinə bu reyting hətta bir neçə faiz bunun artdığının şahidi oluruq. Bütün bunlar nəyə göstərir? Azərbaycan həqiqətən də bugün sabit, stabil ölkə olaraq, Cənubi Qafqazın lider ölkəsi olaraq demək olar ki, həm dünyada etibarlı tərəfdaşdır, eyni zamanda bərabər hüquqlu formatda dünyada bütün ölkələrlə qarşılıqlı əməkdaşlığa əsaslanan demək səylərini davam etdirir. Siz Opinion Way-in nəticələrini qeyd etdiniz. Sizin özünüzün, yəni sizin də təmsil etdiyiniz bir araşdırma mərkəzi var. Özünüzün apardığınız müşahidələr nəyi göstərir? İctimai rəy bu bir il ərzində necə dəyişib? Yəni bir il əvvəl gözləntilər indi bugün. Çox maraqlı sualdır. Hər şey göz önündədir əslində. Bizim Beynəlxalq Münasibətlərin Araşdırılması Mərkəzinin bu müddət ərzində müşahidələri ondan ibarətdir ki, bir il ərzində dünyanın heç bir ölkəsində bu qədər demək olar ki, əhalinin sosial rifahı ilə bağlı islahatlar paketi olmamışdı. Yəni, elə bir ölkə yoxdur ki, indiki dünyada biz bilirik ki, iqtisadi kataklizmlər kifayət qədər yüksəkdir. Cənab prezident tərəfindən durmadan atılan bu addımlar, kadr islahatları, yeniliklər, eyni zamanda xarici siyasətdə qeyd etdiyimiz kimi cənab prezidentin 20-yə qədər ölkəyə səfəri və eyni zamanda 20-yə qədər ölkə rəhbərinin hökumət başçısının Azərbaycana səfəri və eləcə də sözsüz ki, bu müddət ərzində digər Dağlıq Qarabağ probleminin həlli istiqamətində aparılan danışıqlar, səylər, Avropa İttifaqı ilə digər beynəlxalq strukturlarla aparılan işlər və Azərbaycanda keçirilən humanitar forumlar, bütün bunlar nəyə göstərir?
göstərir. Azərbaycan bölgədə bir çox iri layihələrin nəinki müəllifidir, eyni zamanda bugün Azərbaycansız Cənubi Qafqazı və dünyanı demək olar ki, təsəvvür etmək mümkün deyil. Azərbaycan bugün Avropanın, dünyanın enerji təhlükəsində mühüm rol oynayan bir ölkədir. Mən deyərdim ki, bugün biz Azərbaycanı müqayisə etsək digər dünya ölkələri ilə, heç bir ölkə indiyə qədər, indiki vəziyyətdə Azərbaycanla müqayisə oluna bilməz. Çünki bir il ərzində biz mümkün olmayanı cənab prezident demək olar ki, bəlkə də 10 qatına etmiş oldu. Təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün. Sağ olun, çox sağ olun. Bizə təşəkkür edirik, sağ olun. Xatırladaq ki, qonağımız politoloq, beynəlxalq münasibətlərin araşdırılması mərkəzinin rəhbəri Profes Qonağov idi. Biz onunla ölkə başçısının son bir ildəki fəaliyyəti barədə danışırdıq.